Azərbaycanın 28 illik həsrətinə son qoyuldu və xalqımızın tarixi mədəni irsində xüsusi yeri olan Şuşa geri qaytarıldı. Beləliklə, Azərbaycanın qədim şəhərini işğaldan azad edilməsi ilə həlledici üstünlüyə nail olundu. Bu, vətən müharibəsində qələbə deməkdir. Şuşanın azad edilməsi son əsrdə Azərbaycan tarixinin ən şanlı qələbəsidir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 28 il yarım işğal altında olan Şuşa azad edildi. Şuşa indi azaddır. Biz Şuşaya qayıtmışıq. Biz bu tarixi qələbəni döyüş meydanında qazandıq cümlələri Azərbaycanın son 100 illik tarixinin ən möhtəşəm müjdəsidir. Qələbə xəbərini elan edilməsindən öncə dövlət başçısının ümumilli lider Heydər Əliyevin ruhu önündə nümayiş etdirdiyi ehtiram məhz ulu öndüyərin vəsiyyətinin yerinə getirdiyini deməsi Azərbaycanın həm də dövlətçilik prinsiplərinə sahib olduğunu göstərdi. Strateji əhəmiyyətli məsələlərlə bağlı vəsiyyətlərin mövcudluğu və yerinə getirilməsi yalnız oturuşmuş dövlətçilik ənənəsinə malik olan dövlətlərdə müşahidə edilə bilər. 1992-ci il 8 mayda itirdiyimiz Şuşa 28 il sonra 2020-ci il 8 noyabrda Ali Baş Komandanımız rəhbərliyi ilə geri qaytarıldı. Azərbaycanın 28 illik Şuşa yarası sağaldı. Bu dövlət bayrağı günü ərəfəsində Azərbaycan Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyev xalqımızın səbirsizliklə gözlədiyi müjdəni tarixi gündə verdi. Bugün Azərbaycan bayrağı Şuşada dalğalanır.